Salamlar dostlar, bu günlər sizlərlə Minecraftda necə skin düzəldilir, yəni karakter düzəldilir, onu göstərəcəm. Öncəliklə Minecraft'a gedirik. Minecraft'ı açdıq. Bu açana qədər siz də videoma like atıb abunə olmağı unutmayın. Bu videoya ən azından 2 və ya 3 like gözləyirəm. Nəysə, bu il hədəfimiz dostlar 10 abunə olmaqdır bu ilki hədəfimiz. Burada soyunma odası var. Buraya basırıq. Hə, bir girsə. Hə. Tamama basırıq. Karakteri düzənləyə basırıq. Burada siz də bu karakteri seçməlisiniz də. Yəni bura siz gövdə, tabanlar, taban, yəni bax bunlar da tabanlar. Yəni qollardır. Qol görünümü. Steve'in dış görünüşü. Yəni Steve'in qoldu nədir? Bunu kullanırıq. Bunu kullandıqdan sonra buna basırıq deyəsən. Yox. Buradan çıxırıq. Saçlar. Bu qız karakteridir. Mən bunu oğlan karakterinə çevirəcəm. Nəysə. Bax, bu saç qəşəngdir. Steven saçı. Kullan. Sonra çıx buradan. Gözlər. Gözlərdəki standart. Steven gözü yoxdur. Standartı kullanırıq dostlar. Sonra buradan yenə çıxırıq gözlərdən. Ağızlar. Ağızlara giririk. Buna tıklayırıq. Steven ağzı. Sonra saqqallar. Saqqallar bu. Steven saqqalını seçirik. Kullana basırıq. Bacaqlar. Sonra bacaqlar. Bacaqlar hamısı Minecraft nəsə. Neyse. Çıx buradan, olsun bizə bacaq lazım deyil. Bədən. Bədən siz uzunu da seçə bilərsiniz. Ortanı seçə bilərsiniz. Mən ortanı seçirəm. Sonra buradan tarza tıklayırsınız. Üstlər. Üstlərdən baxın. Buydu, hə. Efe'nin gömleği. Yox, hə, buydu, bu. Hə, Nur'un gömleğini kullanırıq. Sonra burada altlar var. Bu deyəsən şalvarlardır. Hə, şalvarlar imiş. Mış. Buradan bu qara olanı seçirik. Siyah pantolon kullan. Siyah pantolon kullandın. Dış giyim. Dış giyim neydir? Hə, buradan siz bu Nur'un ceketi. Baxın. Özdə buradakını seçirsiniz. Yavaş-yavaş yaraşır da. Hətta karakter qəşəngləşir. Nur'un ceketi. Şapkalar yox, eldivənlər yox. Ayaqqabılar. Ayaqqabılar. Hansı ayaqqabını geyinək? Bu. Zuri'nin. Nur'un ayaqqabısı. Arının ayaqqabısı. Arınınkini geyinirik. Arının ayaqqabısı. Yüz əşyaları. Yüz əşyaları yox. Yüz əşyaları yox. Sırt əşyaları. Yüz əşyalarına girin. Yüz əşyaları. Bu nədir? Gözlüyünə dostlar. Bu da şey. Dış giyim. Dış giyimdən. Dəqiqə. Eldiven, hə, eldivenə tıklamalısınız. Buradan bu. Baxın. Buna tıklayırsınız. Bir də görürsün, bu sağ ələ düşür. Hə, sağ ələ. Sağ parlayan bileklik. Bunu taxırsınız və karakterimiz super oldu məncə. Baxın. Karakterdən belə bir karakter düzənlə. Deyək mənə halal bir dəqiqə. Bunu belə çirkin qaldı. Dəqiqə. Gövdə. Tabanlar. Tabanlardan. Çox iyrəncdir. Az bu nə? Yox, Steven tabanı da olmadı. Bu da pisdir. Ən zəhləm taban da. Yox, bu nədir? Bu nədir? Çox iyrənc tabanlardır. Məncə. Çox iyrənc tabanlar var. İyrəncdir bu tabanlar. İyrənc. Normal taban yoxdur ki. Necə olur? Bu taban nətərdir? Bu çox pis. Bu nədir? Açıqya oxşuyur. Bir dəqiqə, bu nətərdir? Ən yaxşısı bir Steven dış görünüşü. Babatı bu deyə. Baxın. Və yaxşı karakterlə belə bir karakter düzənlədik. Baxın, məncə mənə halaldır. Uyğulama nədir? Ayrıntılar taray. Yox. Oyna. Sunucular nədir? Sunucuya katılaq. Devam. Harici sunucuya bağlanıyor.